Tovuz rayonunun Dondarquşlu kəndində 10 yaşlı Nərmin Quliyevanı qətlə yetirməkdə ittiham olunan İlkin Süleymanovun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Bu gün Gəncə Ağır Cinayətləri Məhkəməsinin hakimi Dadaş İmanovun sədrliyi ilə keçirilən iclasda təqsirləndirilən şəxsin vəkili Əli Babarovzaev vəsatət qaldıraraq iş üzrə istintaq zamanı ifadə vermiş bir neçə şahidin məhkəmədə dindirilməsini istəyib. Müdafiəçi həmin şəxslərin kimliyini və nəyə görə məhkəmədə dindirilməli olduğunu da əsaslandırdı. Vəkilin sözlərinə görə istintaq zamanı İlkin Süleymanovla birlikdə təcridxanada olmuş şəxslərdən 4 nəfərin ifadəsi alınıb. Həmin şəxslərdən ikisi deyib ki, İlkin gecələr sayıqlayaraq Nərmini öldürdüyünü deyib. Eyni yerdə saxlanılan digəriki şahid isə İlkinin elə bir şey sayıqlamadığını bildiriblər. Lakin təqsirləndirilən şəxsin əleyhinə ifadə verən 2 nəfər şahid kimi tanınsa da, istintaq orqanı digər 2 nəfəri şahid kimi tanımayıb. Hakim həmin şahidlərin məhkəmədə ifadə vermələrinin təmin olunacağını bildirdi vəkil daha sonra kənd sakinləri Rüfət Əliyev və Zahidə Əliyevanın məhkəmədə dindirilməsini xahiş edib. Müdafiəçi bildirib ki, sözü gedən kənd sakinləri istintaq zamanı deyiblər ki, Nərminin əmisi Arif Əliyev hadisə baş verməsindən 2 gün əvvəl məyitin onların həyətinə atıla biləcəyi ehtimalı olduğunu deyib. Sözü gedən şəxslər Nərminin yanmış məyiti aşkar edilməsindən 2 gün əvvəl Ariflə danışıblar. Arif deyib ki, ehtiyatlı olun, Nərminin məyiti sizin qapınıza atıla bilər. Arif nə bilirdi ki, Nərminin məyiti kim isə qabslana atılacaq. Müdafiə tərəfi İlkin Süleymanovun əmisi, Hüseyn Süleymanovun bacısı İlhamə Süleymanovanın övladlarının və şagirdlərinin məhkəmədə ifadə vermələrini istəyib. Müdafiəçi deyib ki, Nərminin atası Şərifquliyev qızının yanmış cəsədi aşkar edilən yerdə bir gün sonra qazıntı aparıb. Torpaq qazmaq üçün belik isə Hüseynindən alıb. Hesab edirik ki, Hüseynin də məhkəmədə ifadə verməsi lazımdır. O, Nərminin atası Şəriflə birlikdə meyd aşkar edilən yeri qazaraq izi itirməyə çalışıb. İlkin Embacısının uşaqlarına gəlincə, onlar dəfələrlə Nərmin saxlanılan otaqda olublar. Bundan başqa, İlkinin bacısı İlhamənin həmin vaxt atasına baxdığını sübut etmək üçün onun dərs dediyi şagirdlər də şahid kimi dindirilməlidir. Məhkəmə adları çəkilən kənd sakinlərinin, İlkin Süleymanovun əmisinin, İlkinlə birgə təcrid xanada qalmış şəxslərin və digər şəxslərin məhkəmədə dindirilməsi barədə vəsatətlərin əksəriyyətini təmin edib. Proses sabah davam etdiriləcək. Xatırladaq ki, 2019-cu ilin noyabrın 19 itkin düşən Tovuz rayonunun Dondarquşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın qətllə yetirilərək yandırılan məyiti 2020-ci il yanvarın 6-sında kənd ərazisində aşkar edilib. Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun əməkdaşlarından ibarət istintaq əməliyyat qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən Dondarquşçu kənd sakini 19 73-cü il təvəllüdlü Süleymanov İlkin İbrahim oğlu tutularaq istintaqa cəlb edilib. İş üzrə çox saylı şahidlər dindirilib, məhkəmə tibbi, məhkəmə biologiy, məhkəmə kimyavi ekspertizaları təyin edilib və digər zəruri istintaq hərəkətləri aparılıb. Süleymanova Cinayət Məcəlləsinin 120.2.4-cü Xüsusi amansızlıqla qəsdən adam öldürmə, 120.2.9-cu Təksirkar şəxs üçün aşkar surətdə köməksiz vəziyyətdə olan adamı qəsdən öldürmə, 144.3 adam oğurluğu və başqa maddələrlə təqsirli bilinərək barəsində cinayət işi açılıb.